Salam uşaqlar. Mən uşaq yazısı, uşaqlar qarşısında xidmətlər üçün beynəlxalq təbəssüm ordeni kavaleri Aygün Bünyadzadə. Köçəri adına uşaq kitabxanasının evdə qal, tək darıxma, bir iki nağıllarla san, hər nağıl bir günəşdir, otağında parlasın adlı layihəsini qoşularaq sizlərə öz nağılımı təqdim edirəm. Nağılın adı belədir, Qoca Mələyin hədiyəsi. Meşədin kənarındakı uçuq sökük bir daxmada bacı qardaş yaşayırdı. Bu uşaqların ata-anası onlar hələ körpə ikən vəfat etmişdilər. Artıq neçə ildir ki, balacalar burada yaşayır, çörək pul qazanmaq üçün meşədən odun qırıb sataraq bir daha keçinirdilər. Bu il qış çox soyuq gəlmişdi. Şaxta aman vermədən hər yeri dondurur, külək elə hey bıyıldayır, arda arası kəsilmədən quşbaşı qar yağırdı. Belə günlərdə uşaqların işi çox çətin olurdu. Heç olmasa bircə şələ də olsa odun yığmaq üçün soyuqdan az qala donaraq onlar bütün meşəni dolaşır, yalnız şələ düzəltdikdən sonra evə dönərdilər. Bugün də belə idi. Axtara-axtara meşənin lap dərinliyinə gedən uşaqlar bir də onda ayırdılar ki, qaranlıq düşüb, özləri də yolu itiriblər. Gəl biraz çırpı yığıb ocaq qalayaq. Bu odun şələsini isə bütün gecəni yandırarıq ki, soyuqdan donmayaq. Səhər isə yol tapıb evimizə qayıdaraq. Dedikləri kimi də etdilər. Yarım saatə yaxın idi ki, qaladıqları ocağın başında qızınırdılar. Yazıq uşaqlar. Həm aclıq, həm yorğunluq, həm də soyuq onları əldən salmışdı. Odunlar isə getdikcə tükənirdi. Belə getsə, ocaq tezliklə sönəcəkdi. Yaman azmışam, həm də soyuqdur. Bu tərəfdən də odun tapmalıyam ki, bu gecə soyuqdan donmayaq. Oğlan baltasını əlinə götürdü. Heç bilmirəm, ağaç doğramağa gücün çatacaq, yoxsa yox. Kəş ki, biraz pulumuz olaydı. Özümüzə doyunca yemək, isti geyim, bir də ki, ev alıb orada yaşayardıq. Sən həmişə eyni şey arzulayırsan, deyə qızcığaz güldü. Ondansa gəl işləyək, həm canımız qızar, həm də arzuları yaddan çıxardarıq. Çox keçmədi ki, odunlar hazır idi. Bu zaman hardansa bir qoca peyda oldu. Uşaqlar, icazə verərsiniz, mən də biraz qızınım. Əlbəttə babacan, deyə bacı qardaş qocaya əyləşmək üçün yer göstərdilər. Bir qədər qızındıqdan sonra qoca soruşdu. Ay uşaqlar, bu gecə vaxtı meşənin lap dərində nə gəzirsiniz? Balacılar başlarına gələni nəql etdilər. Diqqətlə onlara qulaq asan qoca, bir qırağa qoyulmuş odun şələsini göstərərək, sakit bir səslə xəbər aldı. Deyin, görün, bu odunları mənə satarsınız. Əvəzində sizə çoxlu qızıl pul verərəm. Bacı qardaş baxışdılar. Yaxşı, deyə hər ikisi birdən cavab verdi. Ancaq siz qoca və zəifsiz, şələ isə ağırdır. Biz özümüz onu sizin üçün daşıyarıq. Nə deyirəm ki, qoca mehribanlıqla gülümsündü. Evim o qədər uzaqda deyil. Getdi balalarım. Ev isə səndimə lap yaxındaymış. Qapını açıb içəri daxil olduqda, uşaqları çox gözəl yemək ətiri az da bihuş etdi. Ev isti idi, içərdən isə oynan musiqi sədaları və gülüş səsləri eşidilirdi. Bugün mənim qonaqlarım var, deyə qoca uşaqlara izah etdi. Siz də içəri keçib onlara qoşun. Utanmayın, xətiriniz nə qədərsə, yiyib için oynayın. Axı, yəqin ki, açsınız. Özünüzə soyuqdan lap donmuşsunuz. Onlar otağa daxil oldular. Bir küncə yekə bir stol açılmışdı. Üstündə quş südündən tutmuş ceyran kebabına da ki, hər cür yemək içmək vardı. Otaqdakı qonaqlar da çox qəribə idilər. Geyimləri sadə və gözəl, özləri isə sanki nur saçan bu varlıqlar yiyib içir, şən-şən zarafatlaşır və rəqs edirdilər. Heç kəs təzə qonaqlara diqqət yetirmirdi. Hərənin başı özünə qarışmışdı. Əyləşin və doyunca yiyib için, sonra isə istədiyiniz qədər rəqs edin. Qoca öz balaca qonaqlarını bir də içəri dəvət etdi. Uşaqlar yeməyə başladılar. Ömürləri boyu onlar belə ləzzətli təyammar görməmiş, bu cür gözəl ətirli içkilər içməmişdilər. Nəhayət, doydular. Gəl bu nahar üçün qocaya təşəkkür edək, deyə qızcığaz qardaşına müraciət etdi. Əlbəttə, bunsuz keçirmək olmaz. Qoca isə sanki buxarlanmışdı. Evin heç yerində yox idi. Gedək odunlarımızı yeməyə edək. Qocanın işi yüngülləşdirərik. Bəlkə o vaxta gəlir ki, özü də gəlib çıxdı. Uşaqlar odunları götürmək üçün qapının yanındakı sobaya yaxınlaşdılar. Sobadakı odunlar lap azalmışdı. O indicə sönəcəkdi. Bir bax, qız sobanı göstərdi. İndicə sönəcək və qonaqlara soyuq olacaq. Bəs biz nəyə lazımıq?
İnce çapan odunla doldurup onu sömeye koymak kardeşe de cevap verdi. Beləcə növbəylə sobanın yanında keşiyi çekip onu sömeye imkan vermeyen uşaqla arabi yiyip içir, obli qonaqlar kimi rəqs edir və şənlənirdilər. Bir saat keçməmiş ki, qoca yenidən onların yanında peyda oldu. Hər uşaqlar çox sağ olun ki, kömək edib sobanı sömeye koymadınız. Yoxsa bu mənim yadımdan çıxmışdır. İndi isə mən sizin haqqınızı ödəməliyəm. Qoca uşaqların bir küncə qoymuş baltasını onlara tərəf uzatdı. Götürün, bu dəqiqədən başlayaraq sizin bu baltanız sehirlidir. Onu nəyə vursanız, həmin əşyə qızıla çevriləcək. Adi görünən bu cib dəsmalı isə, o cibindən bir dəsmal çıxarıb onu da uşaqlara verdi. Xətriniz harada istədi, yerə sərib dəsmal asıl deyin və orada öz-özünə əmələ gələn imarətdə istədiyiniz qədər şad xürrəm yaşayın. Başqa bir yerə köçmək istədikdə isə, dəsmal yığıl deməz kifayətdir ki, hər şey yenidən yox olsun. Bu isə sizin odunları bağladığınız ipdir. İndi o da sehirlidir. Kimsə bu əşyaları sizdən almaq fikrinə düşsə, ip özü onlara dərsini verəcək. Babacan, olmayan siz sehirbazsınız. Bacı qardaş demək olar ki, xorla xəbər aldılar. Qoca isə mehribanlıqla gülümsündü. Yox, sehirbaz deyiləm. Sadəcə olaraq bir qədər qocalmış xeyirxah mələyəm. Bugün mənim ad günüm idi. Bu qonaqlar isə hamısı yer üzə səpələmiş xeyirxah mələklər və sehirbazlardır. Və biz hamımız bu qərara gəldik ki, siz bu hədiyələrə böyüklərdən daha çox layiqsiniz. Ev sahibi özünün balaca qonaqlarını qapıdan yola salar salmaz, bu qəribə ev öz-özünə yox oldu. Uşaqlar isə ta ki ömürlərinin sonuna qədər heç bir ehtiyac hiss etmədən dünya səyahətə çıxdılar. Bu sehirli əşyaların köməyi ilə onlar hər yerdə ehtiyacı olanlara kömək edir, zalımları cəzalandırırdılar. Bəli uşaqlar, xeyirxah mələklər və sehirbazlar kimlərə kömək etdiklərini çox gözəl bilirlər. Nağılımız burada sona çatdı. Hələlik uşaqlar.